Hesab edirik ki, bu qarşıdurma ərlərə, Qarabağ qazilərinə münasibət həddindən artıq üzücü bir haldır bu. Bunu heç bir halda, heç bir bəraət yoxdur. Heç bir halda haqq qazandırma olmaz. Bundan bağlı Qarabağ Azad Təşkilatının da mövqeyi oldu. Qarabağ Azad Təşkilatının Qadınlar Şurası da ayrıca bəyanat verdi və bundan bağlı. Yəni, Qarabağ qazilərinə cəmiyyətdə xüsusi bir diqqət olmalıdır. Hətta ola bilər ki, hansısa məqamda Qarabağ qaziləri yanlışlığa yol verirlər, hansısa qeyri-qanuni hərəkət edirlər. Hətta onun da üzərindən hərəkət keçməlidir. İstər rəsmi vəzifədə olsun, məmur olsun, istər sıravi vətəndaş olsun. Çünki bu insanlar səngərdə dayanıblar, səngərdə sağlamlığı itirirlər. Ona görə də o insanlara hər şeyi bağışlanmalıdır o insanlara. Ona görə mən isə verirəm ki, onlara qarşı xoşa gəlməz bir vəziyyət baş verdi. İndi polis məsuliyyətini kənara çəkir, amma isə verir ki, polisi də iştirak oldu orada. Xüsusilə də bu dövlət neft şirkətinin mühafizəsi onlara əmir verənlər çox ciddi yanlışlığa yol veriblər. Çox cinayətə bərabər bir yanlışlıqda onlar qazilərə qarşı. Hətta ola bilər ki, qazi orada deyək ki, qeyri-qanunidir, orada başqa bir ev tikmək olmaz, tikinti eləmək olmaz orada. Onun da yolu var, onun da həll eləmək yolu var. Onun icra hakimiyyəti ilə qarşı şəkildə dövlət neft şirkəti razılaşıb başqa bir yerdə torpaq sahəsi verməli idi. Və yaxud deyək ki, hansısa yolu tapılmalı idi onun dövlət neft şirkəti ilə icra hakimiyyəti bir yerdə o məsələni həll eləməli idilər. Amma onun üzərinə mühafizəçiləri göndərmək, ağızcı polisləri göndərmək, mən hesab edirəm ki, çox böyük bir qəbahətdir və bu məsələ nə qədər tez həll olunsa bir o qədər cəmiyyət üçün yaxşı, cəmiyyətdə də mənfi bir əhval-ruhiyyə yaranıbdır. Ən azından Daxili İşlər Nazirliyinin rəhbərliyi, Dövlət Neft Şirkətinin rəhbərliyi üzr istəməlidir həm qazilərdən, həm də Azərbaycan xalqının üzr istəməlidir və bu məsələni tezliklə qazilərin tələblərinə uyğun həll eləməlidirlər.